Əslində bilirəm ki, məşhurlar evdə çox olmur və çox zamanını keçirmirlər, amma bu ərəfədə hamımız evdəyik. Mənə maraqlıdır ki, siz zamanınızı necə keçirirsiniz və bu ərəfələrdə ən sevdiyiniz məşğuliyyətiniz hansıdır? Evdə zamanımı övladımla, musiqilərə qulaq asmaqla və çox gözəl kitablarım var. Kitablar oxumaqla gözəl səmərəli bir vaxt keçirirəm. Ən sevdiyim məşğuliyyət son günlərdə özümdə çox gözəl şirniyyat bişirmək, yəni belə deyək, istedadı olduğunu mən ərsəyə gətirmişəm. Ona görə də demək olar ki, hər gün mən şirniyyat bişirirəm. 24 saat nəsə bişirirəm, düşürürəm. Uşaqlara məsəl üçün, haradasa 10 il olsun ki, onlar sifariş etdikləri şey, ekskluziv şeyləri bişirmirdim. Amma indi nə istəyirsə onu bişirirəm və boş zamanımı da rayalda keçirirəm. Mən şəxsən mənim evdə olan məşğuliyyətimdən söhbət gedirsə, mənim üçün biraz bəhanə düşüb sanki. Mən hər zaman evdə idman eləmişəm, amma vaxt olmur. Bizim işimiz belədir ki, vaxt olmur. İndi bekaram, evdəyəm bütün günü. Bir gündən bir mütləq idmanımı eləyirəm. Ara sıra kitab oxuyuram, ara sıra yaradıcılıqla məşğul oluram. Ailə və biz hamımız buradayıq. Mən boş vaxtım olanda nə edirəm? Kitablarımız var, demək olar ki, kitabların hamısını biz çoxdan mən oxumuşam. Məşq eləmək üçün gitaram, bir gitara buradadır, bir gitara. O tərəfdədir, mahnının sözləridir, yəni havadanlıqdır, elə burada məşq eləyirik. Evdə vaxtımı çox yaxşı keçirirəm. Televizora baxıram, yaxşı musiqilər dinləyirəm. Nə qədər ki zaman var, köhnə filmlərimizi yadıma salıram. Baxıram onlara. Ondan sonra PlayStation oynayıram, futbol oynayıram. Və çalışıram ki, evdə faydalı işlər görüm. Evin ən çox vaxt keçirdiyim güşəsi o televizorun qarşısında. Ən sevdiyim məşğuliyyətim mənim qızımla keçirdiyim zamandır. Çünki bu dönəmlər çox çalışdıq, çox işlədik. Çəkimlər, çəkilişlər, efirlər, yeni-yeni mahnılar. Bunu qoyduq bir kənara, artıq övladıma zaman ayırıram. Maraqlı oyunlar, aktivitələr, etkinliklər. Bu mənim özümə də çox maraqlıdır, qızıma da çox maraqlıdır. Evdə təmizlik işləri görürəm. Amma təmizlik işləri görsəm belə, təbii ki, bax, imicimi belə dəyişməyə bacarmışam. Yəni, hər şey gözəllik mərkəzinə getmək, hər şey saçına fen çəkdirmək deyil. Yəni, özümüz də hər şeyi evdə eləyə bilərik. Pasivləşməmək ən önəmlisi, pessimistliyə qapılmamaq. Mənim ən sevimli məkanım bax buradır. Mən əvvəl bax Çulaovda otururam. Burada televizorumuz da var. Yəni televizor baxa bilərik. Ona görə də yəni istəyən iş tapar və darıxmaz. Axşam da bizim ailəvicə oturub bir-iki dənə oyun var. Onları oynayırıq. Sizə də arzu edirəm ki, evdən çıxmayın mənim əzizlərim. Gəlin bu gözləyək, bu karantin keçsin. Evdə zamanımı necə keçirdirəm? Evdə oturam, ev yığışdıram, yemək bişirirəm. Rəfiqəmlə telefondan danışa bilərəm. Filmlərə baxıram. Bu günlərdə hər kəs kimi mən də evdəyəm, evimdəyəm. Ailəmlə bərabər öz vaxtımı keçirirəm. Övladlarımla nəsə bir oyun oynayıram, mahnı oxuyuram. Çalışıram ki, evdə nəsə bir vaxtımı elə səmərəli keçirim ki, darıxmayım. Və evdə qalaraq da günümüzü maraqlı edə bilərik. Şəxsən mən evdə qalaraq özüm-özümü kəşf etməyə başlamışam. Mütəliə edirəm, kinolara baxıram. Mənə maraqlı olan öz fantaziyama uyğun olaraq salatlar, yeməklər hazırlamağa çalışıram və bütün xəbərləri izləyirəm. Dünyada və ölkəmizdə baş verən xəbərlərdən məlumatlıyam və bunu izləyirəm. Səhnədən başqa ən çox nə üçün darıxmısınız? Bir ana olaraq səhər tezdən durub övladımı məktəbə yola salmaq, bu hisslər üçün çox darıxmışam. İnşallah bilirəm ki, tezliklə olacaq. İndi yatırıq saat 11-ə kimi. İnşallah o günləri səbirsizliklə gözləyirəm.
En çok darıxmışam əlbəttə ki, bütün dostlarla bir ortamda olmaq üçün. Toylarımız üçün də çox darıxmışam. Qardaşım Samir üçün darıxmışam. Çünki bilirsiniz ki, o İstanbuldadır, Türkiyədədir. Və onun da, inanın mənə, onunla danışdığım vaxtlarda o da mənə deyir ki, işin ciddiliyini sadəcə anlamaq və qavramaq lazımdır. Darıxdığım qardaşımdır Samir. Çox-çox onun üçün darıxıram. Təbii ki, sevdiyim insanlar üçün darıxıram. Doğmalarım üçün darıxıram. Evdə qalsaq, mənə gəlir. Hər birimiz sevdiklərimizə tez bir zamanda qovuşacaq. Sadəcə darıxdığım bir şey var, o da işdir. İş üçün darıxmışam. Yəni, mən bir yerdə oturan insan deyiləm, 24 saat. Yəni, ifaçılıqdan da başqa-başqa işlərimiz var ki, görürük. Bu işlər üçün darıxmışam. Ən çox darıxdığım dostlarımla, sizinlə bərabər həftə sonları yığılırdıq. Amma indi yığıla bilmərik. Toplum şəkildə olmaz, icazə yoxdur. Bəlkə də bir çoxlarımız bu boş zamandan, boş vaxtdan istifadə edib, səmərəli istifadə edib, artıq planlar və layihələr fikirləşirsiniz. Mənə maraqlıdır ki, pandemiya bitdikdən sonra ilk atacağınız addım hansıdır? Pandemiya bitdikdən sonra ilk gedəcəyim daha doğrusu yer salon olacaq. Ona görə də şapka da yəmindir hal-hazırda. Və idman zalı. Çünki onun üçün də çox da artmışam, işdən başqa. Pandemiya bitəndən sonra ilk eləyəcəyim 100% xaricə səyahət. Və uşaqları hamısını evdə qoyub gedəcəm, tək əllərindən bezmişəm. İlk edəcəyim haqqında düşünməmişəm, açığı bu barədə fikirləşməmişəm. Sevdiyim insanları doya-doya qucaqlamaq, onlara doya-doya sarılmaq və onların gözünün içinə baxaraq demək ki, sizi nə qədər çox istəyirəm və mənim üçün dəyərlisiniz. İlk işim əl açıb Allahıma şükür dua oxumaq olacaq. Çünki Allah bizim üçün nə qədər böyük gözəlliklər yaradıb, nə qədər böyük gözəl qapılar açıb, gözəl yollar açıb. Bunun qədrini hər an bilməliyik. Hər an şükür oxumalıyıq, dua oxumalıyıq. Və doğrudan da bizə sağlam can bəxş edib. Gözəl bir dövranda yaşayırıq. Niyə görə biz buna şükür eləmirik? Dua edirəm ki, inşallah tezliklə hər şey öz qaydasına düşsün və bu qara buludlar üzərimizdən, yer kürəsindən, dünyadan çəkilsin. İnşallah bunu arzu edirəm, dua edirəm. İnşallah ki, pandemiya bitdikdən sonra ilk edəcəyim o olacaq ki, övladımla çıxacam dəniz kənarı parkda, gözəl bir hava alacam. Sonra isə təbii ki, sənətimlə bağlı ilk gedəcəyim yer musiqi studiyası olacaq ki, mən bəstəkarlarla görüşəcəm, yeni mahnılar, yeni kliplər inşallah. Sosial şəbəkələrdə hər birinizin təbii ki, geniş izləyici kütlələriniz var. Onları məlumatlandırmaq üçün, onları qorumaq üçün hansı addımları atırsınız, hansı paylaşımlara üstünlük verirsiniz? İnsanlar var ki, bu bəlaya inanmırlar. Və mən düşünürəm ki, mən ümumiyyətlə çalışıram mübahisəli mövzularda iştirak eləməyim. Amma bu məsələ elə bir məsələdir ki, mən düşündüm, qərara gəldim ki, mənim kənarda dayanmağım doğru olmaz, ən azından bu günahdır. Öz düşüncələrimi bacardığım qədər təlqin edirəm, bacardığım qədər insanlara izah eləmək istəyirəm ki, inansınlar ki, bu doğru bir şeydir. Bəlalı bir şeydir. Hətta inanmasalar da belə sussunlar, səbr eləsinlər. Bacardığım qədər mariflənmə aparıram, düşünürəm ki, bu mənim vətəndaşlıq borcumdur. Tez-tez canlı yayın edirik. Tez-tez evdə olarkən evdə faydalı işlər görüb və çəkib onlarla paylaşıram ki, siz də darıxmayın və əlbəttə ki, tez-tez onları evdə oturmağa səsləyirəm ki, bir-birimizə dəstək olaq, evdə olaq ki, bir-birimizi qoruyaq. Konsert etdim evdə və hər axşam canlı yayıma girirəm. Yeni araşdırdığım, bildiyim mövzuların ətrafında danışıram. Daha çox bilgi verirəm insanlara ki, öz bildiyimi başqaları da bilsin və bundan faydalansın. Mən elə gəlir ki, bu son 20 gündə bir xeyləm insanlara ulaşa bildim, öz fikrimi çatdıra bildim. Onlar da bundan faydalandı. Mənim izləyicilərimə ən faydalı düşündüyüm məlumatı onlara çatdırıram. Çünki bəzi məlumatlar var, hansılar ki, həqiqətə uyğun
deyil. Bəzi məlumatlar var hansılar ki, ümumiyyətlə cəfəngiyyatdır mənim üçün şəxsən. Ona görə də mən çalışıram ki, seçib öz izləyicilərimə ancaq faydalı məlumatları çatdırım. Canlı bağlantılar edirik. Məsləhətim olur ki, səmərəli vaxt keçirin. Bu günləri belə deyək, boşuna dəqiqələrimiz, anlarımız getməsin. Çünki hər bir an, dəqiqə bizim həyatımızdan gedir. Ona görə sevdiyiniz məşğuliyyətlərlə məşğul olun, övladlarınıza vaxt ayırın. Belə deyək, öz bilmədiyiniz istedadınızı, necə deyim, içərdən onu görün və onunla məşğul olun. İcad edin o istedadınızı. Sosial şəbəkələrdə çalışıram pozitiv videolarla paylaşım. Bəzi insanlar ciddi də məlumat olur hərdən, xəbərlərdən daha çox. Selena'nın da səhifəsində, öz səhifəmdə də maraqlı video çarxlar paylaşıram, maraqlı oyunları paylaşıram, hazırladığım yeməkləri paylaşıram. Hazırladığım immun sistemi üçün, xeyirli, səhət üçün belə deyək də önəmli smuzilər, kokteyllər hazırlayıram, onları paylaşıram və düşünürəm ki, hər kəsə bu maraqlıdır. Təbii ki, hashtaglərimiz evdə qal, şüarımız evdə qal, mən evdəyəm, sən də evdə qal, sağlam qal. Bacardığım qədər, əlimdən nə qədər gəlirsə, bunu yəni izləyici kütləmə, məni izləyənlərə, sevənlərə, sevməyənlərə yəni bunu anlatmağa çalışıram.